Hörmətli dinləyicilər, indi sizə təqdim edəcəyimiz radio tamaşa 1979-cu ildə lentə alınıb. Radio teatrı. Seyfəddin Dağlı, Solmaz Şəklər, birinci hissə. Azərbaycan xalqı böyük və son sistemli bir hökumət aparatının müxtəlif dairələrində işləmək üçün Gülnaz Zəhmət olmaz, pəncərəni bağlı Baş üstə Azərbaycan xalqı böyük və son sistemli bir hökumət aparatının müxtəlif dairələrində işləmək üçün Lazım olan yüzlər və minlərlə siyasi təbirlərə, istilahlara, ha belə yeni cümhuriyyətin məktəblərində, universitet, institut və bu kimi mədəni marif dairələrində işlənəcək yüzlər, minlər, bəlkə də yüz minlərlə istilah və təbirlərə malik olacaq qədər... Niyə dediniz? Bir dəqiqə üzr istəyirəm, Cəfər qardaş. Tədbirlərə? Xeyr, xeyr. Təbirlərə. Yəni, terminlərə. Təbirlərə malik olacaq qədər... Mükəmməl, düzgün bir dilə və onu kəmalınca yaza bilmək üçün müntəzəm, mükəmməl bir əlifbayə malikdirmi? Əlbəttə yox. Üzr istəyirəm bir dəqiqə, Cəfər qardaş. Üzr istəyirəm. Buyurun. Əlbəttə yox. Hə, buyurun, görsün. Buyurun. Hazırda bu məsələ hamımızı düşündürür və xalqımıza rahatlıq vermir. Bunun üçün də dilimizin və əlifbamızın Qəti surətdə islahı lazımdır. Lazımdır. Bəli. Yoldaş Cabbarlı, məsul katib çağırır. Ona deyin ki, əlimdə iş var. Makinaya məqalə diktə edirəm. Deyir, əlində su da olsa, işməsin, qoysun yerə, tez gəlsin. Vacib sözü var sizə. Buyurun, yoldaş katib. Mən sizi eşidirəm. Yazdığın teatr resenziyasını oxuyuram. Çox gözəl. Oxuyun və göndərin mətbəyə. Daha mənlik nə var ki burada? Yo, sənlik çox şey var bu resenziyada. Hamısı da təzə-təzə hoqqalar. Mən bu tərzdə onu mətbəyə göndərə bilmərəm. Məqalə kökündən təsih edilməlidir. Əvvəla təsih yox, düzəliş deyin. İkincisi də məqaləmdə sizi təmin eləməyən nədir ki? Hər şeydən əqdəm elə o təsih kimi təzə çıxartdığın istilahlar, qəribə-qəribə ibarələr. Bu nə dildir yazırsan, ay yoldaş Cabbarlı? Yəni əsrlərdən bəri davam edib gələn lisanımızda da inqilab yapmaq istəyirsən? Onu təkcə mən yox, bütün xalq istəyir. Bu günə səs verməyən köhnəlmiş nə varsa, hamısını dəyişmək lazımdır. İnqilab yalnız hakimiyyətin bir sinifdən başqa sinifin əlinə keçməsi ilə bitmir. Həyatda inqilab, məişətdə, iqtisadiyyatda, mədəniyyətdə də inqilab labüddür.
Dövrün, zamanın tələbi belədir. Yo, bu lap ağ oldu. Əşi, mən bax, belə bir yazını qəzetdə dərc edilməsinə yol verə bilmərəm. Bir özün qulaq as, gör nə yazırsan. Buyurun, oxuyun, dinləyirəm. Oxuyum da, oxuyum. Aktyorun içindən gələn duyğular, ha belə onun bədən və üz hərəkətləri səhnədə yaradılmış varlığa tamaşaçıda inam doğurmalıdır. Bəli. Bu nə dildir, ay yoldaş? Sırf Azərbaycan dili. Bağışlar sus. Bəs siz həmin fikri necə ifadə eləyərdiniz? Çox sadə. Köhnə lisanımızla mən həmin cümləni bax belə redaktə etmişəm. Artistin dəruni ehsasatı, həmçinin hərəkəti, bədəniyyə və vəchiyyəsi səhnədə xəlq olmuş vücud müqabilində əhli salonda hüsn-i rəğbət hüsula gətirməlidir. Əcəb də sadədir. Bu konservatorluqdan nə vaxt əl çəkəcəksiniz, ay Mirzə? Nə vaxt? Daha əfsəl olar ki, sən özün o novatorluğa girişməyəsən, cavan oğlan. Xeyr, onu eləyə bilməyəcəyim. Mən istəmirdim ki, yazılarımı sizin başınız üstündən bilavasitə redaktora təqdim eləyim. Madam ki, özünüz məcbur eləyirsiniz, daha məndən inciməyin. Bura verin məqaləmi. Yaxşı, apar ver redaktora. Görüm necə çap elətdirəcəksən bu şəkildə o məqaləni. Mütləq. Heç dəxli var. Belə də oyun ola. Bu təzə çıxan mühərrirlərin işi lap Allaha qalıb. Görün mənə nələr deyirsiz Allah. Konservator. Yax bəs, durub sənin kimi novator olacağam. Ay hay. Divar qəzetimizdə yaxşı yazmışdılar bu cimzadə üçün. Deyən görüm, necə idi o şarjın sözləri? Yadıma düşdü. Cümlələr qısa, açıq dildə çıxır tərcümələr. Oxusan, bitməyə bir cümləni tifliyisə qədər. Yazaram sadəcə. Təyyarəyə uçquş deyərəm. Bircə dilbil də özüm burada bina eyləyərəm. Salmaram tərcüməyə farsi ərəb sözlərini. Elə türki yazaram, türk də döyər gözlərini. Ay hay. Doğrudan da deyəsən bu təzə dilbillər bizim üçün təzə lüğətlər icad edəcəklər. Salam yoldaş redaktor. Salam Cəfər, salam. Eşidirəm səni. Bizim bu məsul katiblə Azərbaycan dilində qəzet çıxarmaq mümkün deyil yoldaş. Yenə nə olub ki? Lütfən baxın. Görün resenziyamı nə köşə salıb. Hani? Ver görüm necə redaktə edib məsul katibimiz. Ay səni Mirzə. Yox, onun zəddiyi kimi yaramaz. Orijinaldakı içindən gələn duyğuları dəyişib emosional hisslər elə. Yaradılmış varlıq əvəzində də obraz yaz. Ver katibə, göndərsin mətbəyə. Çox sağ olun. Xudafiz. Dayan Cəfər, sənə sözüm var. Buyurun. Doğrusu heç bilmirəm necə deyim. Nə olmuş ki? Əbrisən, Maarif komissarı məsələ qaldırıb ki, sən teatra keçəsən. Bəli, Azərbaycan Bədai Teatrında ədəbi hissə yaradılar. Və oranın müdürlüyünü sənə təklif edirlər. Mən? Müdür? Bəli. Yox canım. Burada gülməli bir şey yoxdur. Orası sənin yerindir. Demək, daha mən Komünist qəzetində tərcüməsi olmayacaq, ha? Əlbəttə, sənin redaksiyadan getməyin kollektivimiz üçün ağır olacaq. Digər tərəfdənsə, vicdanım yol vermir ki, səni teatra buraxmayayım. Niyə? Nə səbəbə? Çünki qəzetdə çoxları tərcüməçi işləyə bilərlər. Teatrda isə hər adam Cəfər Cabbarlını əvəz eləyə bilməz. Oo,
Təşəkkür edirəm. Mən zarafat eləmirəm. Demək razılıq vermisiniz. Axırıncı söz sənindir Cəfər. Mən sənə yalnız bir şərtlə razılıq verə bilərəm. Gələ redaksiyamızla əlaqəni üzməyəsən. Bir tərcüməçi kimi yox, bir yazıçı kimi qəzətdə fəal iştirak eləyəsən. Teatrda işləyə-işləyə. Axı mən elə redaksiyada da özümü pis eləmirəm. Fəqət belə bir heyətə göz yuma bilmərik ki, sənin teatrda işləməyini ümumi mədəniyyətimizin mənafeyi tələb edir. Şəxsən öz ədəbi yaradıcılığın üçün də bu çox vacibdir. Doğrusu qorxuruq ki, redaksiyada qalsan, dramaturji istedadın sönə... Yox, mən ona yol vermərəm. Mən səhnəsiz yaşaya bilmərəm. Elə buna görə də bilavasitə teatrda olmalısan. Yeni işində sənə uğurlar arzulayırıq. Çox sağ olun. İlk növbədə isə səndən yeni piyeslər gözləyirik. Çox sağ olun. Qayğılarınıza görə minnətdarım. Arzularınıza görə təşəkkür edirəm. Buyurun, gəlmək olar. Bax, gəl Abbas, gəl. Bu nə suvaldı verirsən? Məyər bilmirsən ki, mənim qapım həmişə dostlarımın üzünə açıqdır. Evində elədi. Fəqət işdə kabinetinin qapısını döymədən içəri girmək. Başla canım, başla. İstər ev olsun, istər iş, mənim üçün fərqi yoxdur. Zira artıq teatr mənim doğma evim olmuşdur. Hətta arvad uşaq da məni buraya qıskanmağa başlayıb. Sonası deyir ki, daha özü ev dəftərimizdən pozdur. Teatra yazdır. Apar bir çarpaya qoy kabinetinə. Bir dəstə yorğan döşək. Gecələr də elə yat qal teatrda. Sonra bacı düz deyir. Əsl səhnə fədaisi üçün teatr evdən, ailədən də artıq olur. Bəli, qardaş, bəli. Yaxşı, səhnədən nə xəbər var? Sevilin məşqi necə gedir? Yaxşıdır. Gözəl tamaşa olacaq. Ancaq... Nə olub ki? Bura bax, de görüm nə olub. Görürəm, sözdə adam oxşayırsan. Abbas, çəkinmə de. Bilirsən... Ha, nə ancaq? Bilirsən, Cəfər, piyesin finalında Sevinin Balaşa dediyi sözlər bir qədər... necə deyirlər? Vulqar səslənir. Tuğanov xahiş edir ki, onları biraz yumşaldasan. Doğrudan... Yəni, Aleksandr Aleksandrovç da bizim köhnə müsəlmanlar sayağı düşünməyə başlayır. Artıq əsiz söz söhbət olmamaq üçün belə yaxşı deyəblər. Sən ki, bizim müsəlman tənqidçilərini yaxşı tanıyırsan. Demək, məsləhət görürsünüz ki, 3-5 nəfər mühafizəkar əllamənin buyurduğu kimi durub oturaq, ha? Xeyr, xeyr, Abbas. Mən nə düşünürəmsə, onları yazıram. Və bircə cümləmin də dəyişdirilməsinə razı olmaram. Heç vaxt. İnan ki, cüzi bir düzəlişlə əsərə xətər toxunmayacaq. Bax, indicə həmin şəklin meşqi gedir. Quruluşçu rejissor xahiş elədi ki, elə buradan, kabinetin lojasına səhnəyə baxasan. Sən mənim canım, gəl, gəl bəri. Gəl, yaxdır, dur. Aysən də Aysən. Qarda. Biz Cəfərlə lojadan baxırıq. Məşqi davam etdirə bilər. Yes, naturally. Bara. Ehtiyac həyatın müəllimidir, Balaş. Ehtiyac həyatın müəllimidir, Balaş. Mən tez öyrəşdim. Mən gündüzlər ac-acını oxuyur, gecələr isə sahilə çıxırdım. Göz altına aldığım bir kişinin yanından keçir. Çiyninə toxunur. Sonra da qarşı-qarşıya gəlib sağ gözümü yavaşçadan qırpırdım. Bax, belə. Dəhşət, dəhşət. Mən hər gecə bir parça çörək üçün öz könlümü satır, öz mənliyimi qurban verirdim. Ah, dəhşət, bas ki. O kişi, o kişi mənim ardımca düşürdü. Bəsdi, Sevil, bəsdi. Daha danışma. Bax. Burasını deyirik, Cəfər. Məyər aydın duyulmur ki, Sevil bu sözləri Balaşı sancmaq üçün yalandan söyləyir. Məyər başa düşülmür ki, Sevil özü özünə şər atır. Bu ki, kör-kör gör-gördür. Orası elədir, Cəfər.
Fəqət həmin kinayəni sözün müstəqim mənasında başa düşənlər, qəsdən əks istiqamətə yozanlar da ola bilər. Qoy yozsunlar da. Və belələri öz dərrakələrindən küsünlər. İnad eləmə qardaşım, inad eləmə. Sən indicə gözəl bir fikir söylədin. Nə? Sevil qəsdən özünə şər atır. Həmin bu sözləri o diyaloqların arasına əlavə etsən, pis olmaz. Xahiş edirəm, Cəfər, xahiş edirəm. Yaxşı, Sevillə Balaşın söhbəti zamanı səhniyə gələn gülüş qəhrəmanımıza belə bir replik ata bilər. Fəqət bununla tənqidçilərimiz qani olacaqmı? Şəksi, axı daha nə deyə bilərlər ki? Ay dostum, məyər sən bilmirsən ki, Cəfər Cabbarlı nə yazsa tənqidi qabaqcadan hazır olur. Gəl oğlum, gəl. Sevim, sən hara gedirsən? Fabrikə. Qadınların azadlıq yolu ancaq oradadır. Sonası, ay sonası, sən də daha bu axşamdan çadranı büyük vur qoltuğa. Sən nə danışırsan, ay Cəfər? Dağlı məhəlləsinə baş açıq çıxmaq olar. Olar, olar. Özü də bunu əvvəl sona cabbarlı elər, sonra da başqa qadınlar ona baxıb çadralarını atarlar. Yox, yox, mən bunu bacarmaram, əzizim. Bacarmalısan, əzizim. Axı, ola bilməz ki, mən xalqın arvadlarını çadrana atmağa çağırıram, öz arvadını isə səyyar dustaqda saxlayım. Olmaz axı, xalq mənə nə deyər? Sakit olun. Sakit olma yoldaşlar. Axı bura bazar deyil, mədəniyyət ocağıdır. Biz də ədəbi əsər müzakirə edirik. Belə disput olar. İmkan verin tənqidçi öz nitkini qutarsın. Sonra kim istərsə çıxış edib öz fikrini söyləyə bilər. Sakit, sakit. Sakit yoldaşlar. Buyurun, nitkinizi davam ettirin. Bütün bu dediklerimizden göründüğü kimi Sevil əqide itibarıyla anarxist bir tip, əhlakca pozğun bir kadındır. Bu piyesin müəllifi bizim kadınları açık aydın əhlaksızlığa çağır yoldaşlar. O bizi düzgün sosializm yoluna yok, əyri meşşan cığırına çekir. Elbette Cabbarlı kimi cığırdaş bir yazışıdan yalnız ve yalnız bunu gözlemek olar yoldaşlar. Kulağasın yoldaşlar. Dramaturgun cəmiyyətimizə düşmənçiliyi o dərəcəyə çatmışdır ki, o hətta bizim yeni şura yollarını da tənqid ateşinə tutur. Görün ata kişi və baba kişinin diliyle Cabbarlı nə deyir? Nə deyir? Yol çala çıxır idi. Bir yerdə xırtdəyə də tıxandıq Mardova. Zığ çataldan yuxarı. Soyuq, şaxta, qarın da aç. Tanrı, borcunu apar. Bu açıq aydın əks inqilab deyil mi yoldaşlar? Biz razı ola bilmərik ki. Bəli, bəli. Bu əsər bizim yeni həyatımıza iftiradır, böhtandır. Axı dramaturq bu bərbad yolları harda görmüşdür? Bəlkə yuxuda görmüşdür. Hə? Qoyun cavab versin. Qoyun cavab versin. Sakit olun yoldaşlar, sakit olun. Sakit olun. Çıxıb danışdana Cəbbər. Boşuna görə ay Abbas. Qoy danışsın öz içində. Bu lapaq elədi.
Yadındadır mı? Mən sənə demişdim ki, bu əllamələri inandırmaq çətin məsələdir. Deyil, belələrini cavabsız qoysaq, aləmi dağıdarlar. Əlin damışlı, Cəbərə söz verin. Cəbərliyə söz verin, yoldaş Sədir. Çıx səhniyə Cəbər, daha susmaq olmaz. Axı, mən nə danışım, ay yoldaşlar? Mən öz sözümü piyesimdə demişəm. Siz də tamaşaya baxmışsınız. O ki, qaldı burada qalxan mübahisələrə, demək əsərdə bir şey var ki, ətrafında söz-söhbət də gedir. Yazıq o yazıcıya ki, əsəri səssiz-səmirsiz doğulub, işsiz-rissiz də ölür. Ancaq mübahisələr də cürbəcür olur. İndicə Sevil müəllifinə kəskin hücumunu eşitdiyiniz bu tənqidçiyə gəlincə, mənim ondan kiçicik bir xahişim var. Məndən mi? Bəli. Lütfən bircə anlığa xitabət kürsüsündən səhniyə çıxın. Niyə? Sizə maraqlı bir şey göstərəcəyim. Bəri gəlin, bəri gəlin. Bax belə ha. Ay yoldaşlar, zəhmət çəkin, bir anlığa bu kişinin ayaqlarına nəzər salın. Görürsünüzmü nə qədər palçığa batıb? Yoldaşlar, yoldaşlar, hələ bu zavallı Bakıda yaşayır. Özü də ədəbi mübahisəyə gəlmişdir. Ayaqqabılarında, balaqlarında bir girvənçə palçıq var. İndi təsəvvür eləyin, ay yoldaşlar. Kənd yollarımızda vəziyyət necədir? Mən bu tipli tənqidçilərin Sevil haqqındakı başqa iddialarını da eynən palçıq adlandırıram. Divara vurulan quru palçıq. Əlbəttə, əlbəttə, inqilabdan sonra Azərbaycanın yeni həyat quruculuğunda qazandığı böyük nailiyyətləri kimsə inkar eləyə bilməz. Zatən Sevil kimi qara çadradan azad olub yeni həyat yollarına çıxmış qadınlarımız da həmin nailiyyətlərin bəhrəsidir. Lakin bu heç də o demək deyil ki, biz bütün işlərimizi görüb qurtarmışıq və artıq heç bir kəmkəsirimiz qalmamışdır. Əlbəttə, yox. Hələ qarşıda çox işlərimiz var. Bütün bunları göstərmək və onların həllinə kömək etmək də hər bir yazıçının vətəndaşlıq borcudur. Bu böyük vəzifəni yerinə yetirərkən, ola bilər ki, müəyyən büdrəmələrə də uğrayaq. Mən də bir ədəbiyyat həvəskarı kimi, bir yazımda bu və ya digər səhvə yol verə bilərəm. Əgər Sevildə də belə bir nöqsanım varsa, mən onu gələn piyesimdə düzəltməyə çalışaram. Hələlik mən sizə bunu deyə bilərəm, əziz yoldaşlar. Sağ olun, teatrda yeni görüşlərimizə dək. Sağ olun, sağ olun. Yoldaşlar, Sevil tamaşasının disputuna yekun vurarkən, İctimaiyyət adından yalnız bir söz deyə bilərik. Sevil'in tutduğu yol doğru yoldur. Bu əsərə qarşı ədalətsiz ittihamlar irəli sürən, onun müəllifinə böhtanlar atan müsəlman tənqidçilərə gəlincə, icazə verin hamınızın adından elə buradaca onlara deyək: bəsdir cənablar, sizin çığır bağırınız ancaq öz qulaqlarınızda əks səda verəcəkdir. Məzlum Azərbaycan qadınlarına belə işıqlı bir yol göstərən dramaturgu isə biz ancaq təbrik etməliyik. Təbrik, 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 təbrik. Radio Teatrı.
Seyfəddin Dağlı, Solmaz Çiçəklər. İkinci hissə. Gəlmək olar, Cəfər qardaş. Ha, buyurun, buyurun. Sənsən May qız. Gəl, gəl, gəl. Xeyr ola. Sizdən xahişə gəlmişəm. Buyurun görək, mənə nə qulluğun var? De, de xanım qız. Xahiş edirəm. İcazə verərsiz almazı oynayım. Almazı? Premyerada? Hökm deyil ki, elə premyerada olsun. Mən... Dublör kimi ikinci heyətdə oynayaram. Bilsəniz necə vurulmuşam orala, Cəfər qardaş. Əlbəttə, mən sənin arzu və həvəsini təbrik eləməyə bilmərəm. Lakin təəssüf ki, sənin bu xahişinə əməl eləyə bilmərəm. Çünki hələ gəncəm, oynaya bilmərəm, eləmi? Xeyr, xeyr. Qəti yanıma görə yox. Gəncliyim buranı dəxli. Ona qalsa elə Almaz özü də gənc bir müəllimədir. Lakin qorxuram yaşından asılı olmayaraq sənin xarakterin Almaza tamam uyğun gəlməsin. Yəqin ki sən bu obrazın ilk şəkillərdəki oynaq əhval ruhiyyəsini əks etdirə bilərsən. Fəqət sonrakı şəkillərdə onun keçirdiyi ağır sarsıntıları, xüsusən Almazın daxilində gedən mürəkkəb mübarizəni yaşamaq sənin üçün çətin olar, əzizim. Çətin olar. Verin sınayım. Sınaq kimsəyə yasaq olunmur. Rolu götürüb məşq eləyə bilərsən. Ancaq unutma ki, öz-özünə məşq eləmək bir şeydir. Tamaşaçı qarşısında oynamaqsa başqa şey. Demək, mənim istedadıma inanmırsınız. Əksinə, mən sənin istedadına inandığımdan onu qorumaq istəyirəm. Hələ təzə piyesimdə sənin üçün təzə bir rol da yazıram. Doğrudan mı? Hansı piyesinizdə? Rolumun adı nədir? Hə, piyesin adı hələlik 5-ci ildir. Bu yaxınlarda qutarıram. Sənin roluna gəldikdə isə əsərin oxunuşu vaxtı diqqətlə qulaq assan, özün o rolu taparsan. Doğrudan mı? Bax, gözləyəcəm ha. Mütləq gözlə. Əminəm ki, razı qalacaqsan. Çox sağ olun, Cəfər qardaş. Çox sağ olun. Solanın havası budur. Gərək sən onu tarda çalasan. Əks təqdirdə rol əlindən çıxar. Xeyr, xeyr. Mən rolu heç kimə vermərəm. Baxışını özüm oynayacağım. Mən tar çalmağı öyrənərəm, Cəfər qardaş. Axı deyirlər sənin heç tarın da yoxdur. Mən taralaram. Maaş verilən kimi gedib mağazadan taralaram. Ancaq xahiş edirəm, rolümü başqa aktyora verməyin. Afərin dostum, afərin. İnan ki, bu inadın mənim xoşuma gəlir. Və əminəm ki, sən baxışını yaxşı oynayacaqsan. Elə buna görə də mən özüm sənin üçün tar almışam. Buyur, onu sənə bağışlayıram. Qoy məndən sənə yadigar qalsın. Çox sağ ol. Çox sağ olun, Cəfər qardaş. Dəyməz dostum. Sor bir
öksümden vurdu. Torpağa düştüm o genç yaşımda. Ver elini sona, ver elini baksı, koy keçmişin qanlı tarixi bu köhnə məzarlıqda əbədilik gömülsün. Koy yeni qardaşlıq dünyasının qırılmaz qolları sizin əllərinizi iki qardaş kütlənin birləşmiş həyatı kimi əbədilik birləşsin. Yaşar'ın meşki başlanır. Birinci şekilde oynayan aktörler sahneye davet olunurlar. Tekrar edirem. Yaşar'ın meşki başlanır. Zalim oğlu. Ele bir tiyatr podreke götürüp ilde bir piyes yazır. Almaz'ın premierası oynanın kimi 1905. Onun da meşki kurtarar kurtarmaz Yaşar. Koy yazsın da ya. Sağ olsun ki tiyatrı boş koymur. Her il sahnemizi yeni bir gülle bezir. Hamısı da birbirinden güzel ve ter. Soğumaz çiçekler. Her yeni mövsümde her birimize teze bir rol verir. Şadılma ne için çıktı gelirsen Ayçi? Sen ele bilirsen ki Cəfər kardeşin olmasa tiyatr boş kalar. Ay hay. Bəs o kadar yazıçılarımız var. İçerisinde ne kadar dramaturg. Ancak ədəbi hissə müdürümüz onların qabaqlarını kəsir, əsərlərini səhnəyə buraxmır. Sən Allah bəsdir, imanını yelə vermə ay kişi, ayıbdır. Nə imanbazlıqdır ay canım? Diqqət, diqqət, Yaşarın üçüncü şəklinin məşqi başlanır. Dur. Dur gedeyim məşqə, dur demirəm. Zakulüs dedi qudusundansa, səhnə mükaliməsi sərfəlidir, dur gedeyim. Yaşarın üçüncü şəklinin məşqi başlanır. Alo, alo, bəli, teatrın direktoru sizi dinləyir, buyurun. Bəli, bəli, afişaları yapışdırın. Sabah axşam sizin mədəniyyət sarayında neftçilər üçün tamaşa veririk. Xudahafiz. Cəfər, nə olub? Niyə belə əsəbisən? Daha dözə bilmirəm, yoldaş müdür. Əmrimi verin, çıxım gedim. Niyə, nə üçün? Teatr kollektivimizin üzvlərindən biri yerli komitənin ümumi yığıncağında çıxış edib bildirmişdi ki, göya mən teatrı monopoliyaya götürmüşəm. Hansı demagog deyib bu sözü? Onun əhəmiyyəti yoxdur, yoldaş müdür. Bəsdir. Artıq yetər. Belə şəraitdə işləmək mümkün deyil. Daha yorulmuşam. Ürəyim ağrıyır, beynim ağrıyır. Budur, mən öz ərzəmi yazmışam. Və teatrı dərhal tərk etməyə hazıram. Xahiş edirəm, əmrimi verib məni vəzifəmdən azad edəsiniz. Teatrı buraxıb haraya gedirsən? Başqa müəssisələrə. 14 ildən bəri kimsənin heç bir şey yazmadığı və mənim yeni libretto yazmalı olduğum opera teatrına gedirəm. Heç vaxt işçisi olmadığım və buna baxmayaraq piyeslərimin səhnəsindən düşmədiyi Bakı Rus Dram Teatrına gedirəm. Milli ssenarilərə ehtiyacı olan Azərkinoya gedirəm. Bir çox piyesimin tamaşaya qoyulduğu Özbək, Türkmen, Tacik, Tatar teatrlarına gedirəm. Lap fəhlə klublarında işlərəm. Nəhayət mən tamamilə yazmaya bilərəm. Təki başqa yoldaşlar yazsınlar. Təki teatrımız orijinal piyessiz qalmasın. Buyurun ərzəmi. Verin əmrimi. Cəfər buradadır. Nə olub qardaş? Niyə əsəbləşmisən?
Axı sənə hislənmək yaramaz. Dur, dur gedək, dur. Oh, Abbas. Apar məni buradan. Apar qardaşım. Gedək. Təmiz havaya çıxaq. Sahilə gedək. Qalx, qalx gedək. Sahil necə də sərindir. Bu skamyada əyləşək mi? Yaxşı, yox, yox, yox. Bu skamyada yox. Dənizin lap kənarına gedək. Ləpə döyəndəki daş səkidə əyləşək. Yaxşı, gedə görə. Dənizdən əcəb meh olur. Yaxanı bağla, soyuqlayır. Qoy dəysin. Barı biraz sinəm sərinlənsin. Abbas, biz bir-birini çox sevirik. Əsil dostlar kimi. Mən bir əhdnamə yazsam, sən ona imza qoyarsan mı? Sənətimiz barədə. Mənim nəinki qolum. Bütün varlığım qulluğumda hazırdır. Sağ ol, qardaşım. Sağ ol. Elə isə qələmini, cib dəftərçəni çıxar və dediklərimi yaz. Bu saat. Bu saat. Buyur. Dikdə elə. Yaz. Biz aşağıda imza edənlər belə bir qərara gəldik. Hazırda Azərbaycan teatrı başqa teatrlardan geri deyilsə də elə yaradıcılıq yarışı olmadığından son zamanlar teatrımız durğunluq keçirir. Və öz-özünü təkrar edir. Təkrar edir. Səhnəni bu durğunluqdan çıxarmaq və yeni bir təkanla gücləndirmək lazımdır. Onun üçün biz gənc qüvvələrdən yeni bir heyət düzəldib yeni bir teatr binası qoymağa çalışacağıq. Çalışacağıq. Hə. Yazdın mı? Bəli, yazdım. Nə deyirsən? Razısan mı? Lap 200%. Elə isə imza ilə. Varsansa buyur, eşqimə qurban ola bilsən. Gəl qeys ilə həm dərd biyaban ola bilsən. Mən imza eləmişəm. Ver mən də edeyim. İndi dur, bir fayton tutaq və gedək bizə. Görək sonası bugün nahara nə bişirib bizim üçün. Gedək. Yenə papır çəkirsən. Axı həkim sənə deyib ki, tütünü tərgitməlisən. Sənə qətiyyən papır çəkmək olmaz. Mən ölüm sonası. Üstünü vurma. Başımda iki təzə piyes var. Amma fikrimi bir yerə cəmləyə bilmirəm ki, oturub yazım. Hə, biri də yox, ikisini. Hə, ancaq papır çəksəm, bir ilə hər ikisini yazaram. Qoy bir onları qurtarım. Sonra daha papır çəkməyəcəksən, hə? Daha deyirsən çəkmə, çəkmərəm də. İnanan daşıdın. Ah, çəkmə, ay sonası. Ah, çəkmə. Onsuz da havalar istidir. Yaxşısı budur, uşaqları götür. Gedin ya bağa, ya da dağa. Bəs sən? Mən şəhərdə qalıb, həm piyeslərimi yazaram, həm də o biri işlərimi görərəm. Bu istidir. Özün də xəstə. Vallah, sən canına qəst eləyirsən, Cəfər. Bəs neyiniyim, ay sonası? Öz vicdanıma xəyanət eləyim. Heç bilirsən nə qədər işim var. Sənin işin qiyamətə can qurtarmayacaq. İndi xüsusilə gərgin işləməliyəm.
İnan ki, necə deyərlər, gözümü açmağa macalım yoxdur. Əfqanistan piyesinin planı qalıb stolumun üstündə. Onu yazmalıyam. Almazı kinoya çəkməliyəm. Qliyev deyir ki, gərək bir həftəyə Şahsanan operasının librettosunu verəsən. Sonra bizim teatrda qaçaqların tərcüməsini istəyir. O yandan da deyirlər ki, gərək Rus teatrında od gəlini quruluşçu rejissorla bərabər sən tamaşa qoyasan. Hələ deyəsən, kino studiyadan da bir neçə günlüyə Moskvaya göndərmək istəyirlər məni. Xülasə, aləm qarışıb bir-birinə. Bu vurhavurda həkimlə sən də deyirsiniz ki, xəstəsən, yat. Əşi, xəstələnməyə vaxtım var məni. Bəs canına yazığın gəlmir səni. Allaha şükür, ac deyilik, çılpaq deyilik. Bir parça çörəyimiz, isti bıcağımız var. Bəsimizdir. Niyə özünü həlak eləyirsən, Cəfər? Ay sonası, sən də mi məni başa düşmürsən? Məyər mən dolanmaq üçün yazıram. Özümü pul üçün fəda eləyirəm. Yox, əzizim, yox. Onlardan daha böyük işlər var. Borc, vəzifə, məsuliyyət. Kimsənin qarşısında yox, öz vicdanın qarşısında məsuliyyət. Axı, sənin ailən var. Məyər mən sizdən bezaram. Dinlə gör, Oktayıl oğlu nə deyir sonası? Fəqət nə etmək? Mən qocaman bir xalqı, onun saadətini ailəmin istirahətinə qurban verə bilmərəm. Xalq və mən, bu iki söz bir yerə sığışdırılmaz. Ya mən olmalıyam, xalq olmamalıdır. Ya o olmalıdır, mən olmamalıyam. Mən baxdım və ikinci yolu götürdüm. Və o gündən Oktay bir şəxsiyyət olmaq üzrə yoxdur. O el oğludur. O böyük bir vahidin kiçik bir parçasıdır. Mən bir mübarizəm, cəbhəm bu, yolum, görürəm çox ağır. Mən bu yolun rəhbəriyəm, mən bu cəbhənin komandanıyam. Eşitdin sonası. Axı, sənin körpə uşaqların var, Cəfər. Onlar da xalqın bir parçasıdır. Onları da xalq özü düşünər. Komandanam, komandanam. Məncə komandansan ki, hələ heç yazıçılar ittifaqına üz də keçməmsən. Oranın üzvlüyünə böyük-böyük yazıçıları qəbul eləyirlər. Mənsə balaca bir həvəskar. Amma həvəsinə söz ola bilməz, Cəfər. Maşallah. Həvəsin hədsiz, hüdudsuzdur. O da doğrudur və əl-an bu saat elə mən də onu düşünürdüm. sonası, məyər sənətkarlıq yazıçılar ittifaqının üzvü olub olmamaqdadır. Tək adamın ömürlük kitabları qalsın. Üzvülük kitabçası olmasa da yaşayarsan. Bəli, eşidirəm. Cəfər, bəli, evdədir. Bu dəqiqə, sən istəyirlər. Alo, nə anket? Yazıçılar ittifaqına daxil olmaq barədə? Nə xəbərdir? Qaçağa qaçdı bəyən? Vaxtı çatanda ərizə verərəm. Bir də mən yazıçı deyiləm ki, dramaturqam. Yox, zarafat niyə? Nə? Belə deyin. Yaxşı. Kimdir zəng vuran, Cəfər? Azərbaycan Şura Yazıçılar İttifaqının katibi. Xeyr ola, nə deyirdi? Deyir ki, ərizə yaz gətir, səni ittifaqa qəbul eləyək. Nə əcəb? Moskvada yazıçıların qurultayı olacaq. Mən də ora nümayəndə getməliyəm. Bunun üçün də gərək ittifaqın üzvü olun. Doğrudan. Mübarək, mübarək, Cəfər. Ay, sonası. Burada nə gedirsən, bacı oğlu? Əgər valideynlər üçün Yasin oxutdurmağa gəlmisənsə, ax yerə zəhmət çəkmə, bala. Daha burada nə qəbir var, nə də molla. Xeyr, dayıcan. Mən bura başqa məramdan gəlmişəm. Təzə mədəniyyət və istirahət parkı ilə tanış olmaq istəyirəm. Bax, bu başqa məsələ. Onda ayaq ol.
Gəz özü üçün təzə salınan bu yaşıl xiyabanları. Özün də indidən bil ki, birazdan sonra bura cənnət olacaq, bala, cənnət. Xudahafiz oğul. Yaxşı yoldayıcan. Solmaz, ay solmaz. Ay kız, haradasın? Buradayım nene. Kəpənək tuturam. Uzağa gitme, solmaz. Yaxşı. Aha, buy. Salam əmincan. Salam kuzum. Sen de bura qəbir üstündə ağlamağa gəlmişsən? Yox kuzum, mən parka gəlmişəm. Özüm də ağlamağa yox, gəzməyə. Nənəmlə biz babam üçün ağlamağa gəlmişdik. Amma daha babamın qəbri yoxdur. Demək daha sənin ağlamağın da gərək deyil, solmazcıyım. Sən mənim adımı hardan bilirsən, əmican? Eşitmişəm, görürsən ki bilirəm. Bəs onu bilmirsən ki, solmaz kimdir? Hə? Yox, onu bilmirəm. Sən bilirsənsə söylə, mən də öyrənim. Solmaz od gəlinidir. Teatr deyil, teatr. Onun mahnısı da var. İstəyirsən oxuyayım sənin üçün, əmican, hə? Çox istəyirəm, solmaz. Çox istəyirəm. Onda, əmican, onda gözlərini yox qulaq as. Ancaq mən havasız oxuyacam, şiir söyləyəcəm, yaxşı? Söylə, quzum, söylə. Onda sən də gözlərini yox, baxma, ha, baxma, yaxşı? Yaxşı, solmaz, baxmaram. Mən bir solmaz yarpağım ki, çiçəkləri bəzərəm. Mən bir susmaz duyğuyam ki, ürəkləri gəzərəm. Mən sənin üçün ömrüm boyu cəfalara düzərəm. Sənsiz güllər açılmasın, axar sular dayansın. Oxu bülbül, bəlkə yarım oyansın. İndi aç gözlərini, əmican, aç, aç, deyiz o. Afərin, afərin solmaz. Mərhaba. Əmican, əmican, mən də böyüyəndə od gəlin olacam, iyi? Yox, quzum, yox. Sən bir daha od gəlin olmayacaqsan. Həmişə gül gəlini, çiçək gəlin olacaqsan, solmaz. Bax, əlindəki o tər çiçəklər təkin ətir saçacaqsan. Bizim bu gözəl ölkəmizi süsləndirəcəksən. Əmican, biz bu gülləri babamın qəbri üstünə səpməyə gətirmişdik. Amma daha qəbir yoxdur. Əmican, əmican, qaldır məni, qoyun bu gülləri o güldən ada, nə olar, hə? Məmnuniyyətlə, qoy balaca solmazın bu solmaz çiçəkləri, məzarları deyil, güldanları bəzəsin. Çox sağ ol, əmican, çox sağ ol, çox sağ ol. Afərin, solmaz, afərin. İndi isə aşağı düş. Əmiyə sağ ol, dey. Həddi, gəl gedək. Yaxşı, gəlirəm, nənə, gəlirəm. Sağ ol, əmican. Yaxşı yol, solmazcıyım. Gülə gülə. Əmican, əmican, güllərə su verərsən, ha, yaxşı, qoyma, yas olsunlar. Yaxşı, solmaz. Arxayın ol, arxayın ol, quzum. Daha bu güllər heç vaxt solmayacaqlar. Siz Seyfəddin Dağlının Solmaz Çiçəklər radio tamaşasını dinlədiniz. Əsas rollarda çıxış edirdilər Ələbbas Qədirov, Sevil Xəlilova, Sadıq Hüseynov.